Həmin şey. Xəstə uşağım var, bax, bu ayaq altında yatır, sıçanların içində, krisaların içində. Neçə dəfə yuxudan qorxub, dikisənib dur, əvə. Gəl. Xəstə uşaqdır, bax. Neçə dəfələrlə, valla, manıcə elətdirmişik, əsəbi burada pozulub, danışıqal evinəmişdir. Neçə dəfələrlə remont elətdirsək də, necə deyim, pensiya, uşağın pensiyası ilə, valla, yoldaşımın pensiyası ilə, fərqli adamdır. İş düşəndə gedib işləyir, iş düşməyəndə evdə olur, bax, həmin ili olur, nəmişlik. Baş şəraitimiz bizim budur. İblis, sıçan. Üç uşaqdır valla. Birini aparıb indi qoymuşam qonşuya. Bu xəstə uşaq budur neçə... Nə vaxt valla qonşular... 4-5 ildir ki bu uşaq qalıb qonşularda. Qonşularda... Dərs keçir valla, bir il olar, iki il olar, qonşuducu üzər gəlir. Sədrimiz Rövşən Rızayevdən kömək istəyirik. Birinci vice-prezidentimiz Mehriban xanımdan dəstək gözləyirik, kömək istəyirik. Valla çətindir, xəstə uşaqdır, əsəbləşir. 5 nəfər burada yatırıq, üçümüz burada yatırıq, xəstə uşaq bax bu yerdə yatır, əyaq altında yatır, əyaq altında qalır, valla. Ev istəyirik, ev. Rövşən Rızayev sədrimizdən ev bir xəstə uşağa bizə bir köməklik eləsinlər. Nəmişdik? Neçə ildir remont eləyirik, həmin şey olur. Gəlib. Hamamımız yox, ayaq yolumuz yox. Bu da neçə ildir qonşularda valla gedirik. Biz də İstəyirik bir şəraitdə evdə yaşayaq, şəraitimiz yoxdur valla. Xəstə uşağım var, çığırır, ağlayır. Birini hələ aparıb qoymuşuq, indi bu dəqiq qonşuyam. Əsas bu xəstə uşağa görə bizə kömək. Əsəb, neçə illərdir müalicə elətdirsək də əsəbdən əsəbləşir, əsəbləşən kimi damarları yığılır. Qıçaları bu dəqiqə yığılıbdır, özü müalicədədir. Darısqal evdir. Bu, əmələ gəlmir.